Salam, vaxtınız xeyir olsun uşaqlar. Bu gün sabahçı imtahanla əlaqədar dünəndən söz verdiyim kimi inşallah ki, buraxılış sinifinə dəstək məqsədi ilə ingilis dilindən düşmüş qaydalar əsasında tam ətraflı olmasa da qısa-qısa izahlar verib inşallah ki, sizə dəstək olmağa çalışacağam. Mən burada artıq imtahana düşmüş qaydalar əsasında hansı qaydalar düşmüşdü, onları burada sıralatmışam və biz sual 7-ci sualımızda lüğət fondu düşmüşdü, hansı ki, antonim hissəsi, antonimin tapılması. Bu bizə lazım deyil, amma ki, qrupa atmışam. Sinonimlər, antonimlər, onları bir balaca təkrar eləyib, inşallah ki, imtahanda qarşınıza çıxan sualları həll edə bilərsiniz. 7-ci suala qədər bilirik ki, ilk 6 sual dinləmə sualı olur. İlk o haqda məlumat verin. Dinləmə suallarında əvvəlcədən imtahan başlayarkən çalışın dinləmə suallarını ilk tərcümə eləməyə baxın. Çünki dinləmə artıq material audio fayl gələnə qədər siz orada tələskəni eləməyəsiniz inşallah. Yəni dinləmənin də əksərən 4, 5 və 6-cı suallarını yazmağa çalışın, çünki ən yüksək ballar onlar verir. Biraz 4-cü, 5-ci suallarda ehtiyatlı olsanız, qalan o birisi sualları da yaza bilərsiniz və dinləmə suallarında nəyə baxmaq lazımdır? Zaman zərflərində ehtiyatlı olun, always, never, sonra ümumiyyətlə zərflərdə ehtiyatlı olun. Zərfləri testini işləyərkən zərfləri özünə highlighterla eləyin. Və rəqəmlərdə ehtiyatlı olun, illərdə, quantifierslər bunlar, yəni ilk açar sözlərdir, hansı ki, həmin işarələdiyiniz, nəzərə aldığınız bu, məsələn, zaman zərfləri falan yoxdursa dinləmə mətnində, demək ki, həmin variantlar bir 90% ehtimalla səhvdir. Yəni səhvləri çıxa-çıxa düzgün variantları tapa bilərsiniz. Biz demək ki, əvəzlikdən düşüb ilk 8-ci sualımız, amma isim sualı da vardı bizdə, mürəkkəb isimləri istəyirdi. 15-ci sualımız görürsüz, ilk başlayanda biz sınaqlarda əksərən başlayırıq asan suallardan, amma burada qarışıq tipli suallardır. Mən isimdən başlayım, sizə ismi bir balaca ətraflı olmasa da əsas yerlərini sizə deyim. Compound nouns düşüb. Amma ola bilər ki, orada derivative nouns düşə bilər, yəni düzəltmə isimlər düşə bilər, və ya sadə isimlər düşə bilər. Ümumiyyətlə, isim bölməsindən başlayaq, əsas yerləri izah edək. İsim ingilis dilində adlanacaq the noun, amma bizə nə lazımdır? Əsas quruluşuna görə növləri lazımdır. Adı ilə bilməmizdə fayda var. Məsələn, simple nouns olacaq sadə isimlər. Sadə isimlər eyni Azərbaycan dilində eynidir, yəni bir kökdən ibarət olanlardır. Düzəltmə isimlər derivative nouns adlanır. Yəni sözün kökü deriveddir. Budur sözün kökü. Yəni qarşınıza çıxsa derivative nounslar biz suffikslərlə və prefikslərlə onları tapa bilərik. Nədir suffikslərimiz? Suffikslərimiz son şəkilçilərdir, prefikslərimiz ön şəkilçilərdir. Ön şəkilçilər mənfi məna qatır sözə. Amma suffikslərimiz sözün sonunda işlənir və sözə müsbət məna qata bilir. İlk başlayaq, məsələn, nədən başlayaq? Suffiksləri deyim. Məsələn, biz bilirik ki, sizin dildə desək, ion, tion və yaxud da ation. Bu şəkilçilər görsək, biləcək bunlar isim düzəldir. Məsələn, information, caption, translation falan sözləri. Or şəkilçiləri, feillərdən isim düzəldir. Biz bu şəkilçiləri bilsək, mürəkkəb isimlər ayırd edə bilərik, sadə isimləri ayırd edə bilərik. Okay, yəni sırf düzəltmə isimləri şəkilçiləri bizə bir 70% bonus verə bilər. Məsələn, burada teacher, doctor falan sözləri olsun və şəkilçilərin Azərbaycan dilində mənalarını da bilməmizdə bir fayda var. Məsələn, lıqliç mənasını verən şəkilçilərimiz hansılardır? Nes şəkilçisi var və sifətin sonunda biz nes şəkilçisi artırsaq, məsələn, deyək ki, happy olsun. Happiness nə olacaq? Xoşbəxtlik olacaq, lıqliç mənası verir. Sifətin sonuna biz les şəkilçisi artırsaq, isim əmələ gətirir. Bir də var, sifət düzəldən les şəkilçisi var. Bunu əvvəlki illərdə sınaqlara falan düşürdü bu. Les şəkilçisi sifət düzəldir, sıdsız şəkilçisidir. Sıdsız şəkilçisi mənasını əmələ gətirir. Amma biz bunu isimlərin sonuna les şəkilçisi artırsa, sifət əmələ gətirir. Məsələn, home, ev, homeless olacaq, evsiz. Sonra deyək ki, age, ayrıca olaraq age sözdür, amma sözə birləşdirmə age lıqliç mənasındadır.
Məsələn olsun marry, evli, marriage, evlilik falan. Mürəkkəb isimlər ingiliscə adlanır compound nouns. Compound nouns eyni Azərbaycan dilində iki sözün birləşməsinə əmələ gələn isimlərdir və suffiksləri, prefiksləri bilməklə biz sadə simpleları və compoundları ayrı edə bilərik. Hansı ki imtahanımıza da compound nounlar düşmüşdü. Məsələn deyək ki olsun nə olsun, butterfly falan olsun. Bunlar mürəkkəb isimlərdir. Məsələn mürəkkəb söz də ola bilər. Məsələn apple tree mürəkkəb ismə aiddir. Və isimlərin düşmə ehtimalı olan qaydalardan biri də ismin yəli çalıdır. Qısa keçirəm ki, o birisi digər qaydalarımıza da vaxtımız qalsın. Həm də sizi çox yormayım. Passive case. Uşaqlar bunu passive voice ilə qarışıq salır. Passive voice bu məchul növdür, yəli çal deyil. Biz imtahanlarda yadda saxlayın case olaraq. Case hal deməkdir, vəziyyət deməkdir, qab deməkdir. Biz bunu passive case də deyə bilərik, yaxud da genitive case də deyə bilərik biz buna. Okay, və ismin yəli çalın. Azərbaycan dilində olduğu kimi un üstü 4 və ya nın üstü 4 kimi tərcümə olunur. 3 əsas göstəricisi var ismin yəli çalının. Bir olacaq apostrof S olacaq və yaxud da olsun S apostrof siz demiş, uşaqlar, şagirdlər demiş və of. Bu hamısı Azərbaycanla tərcümə olunur. Onun üstü 4. Biraz mən şrifti böyüdüm ki, sizə rahat olsun. Okay. Və həm apostrof S-in, həm S apostrof. Əslində ingiliscəsində S apostrof deyə bir qayda yoxdur. Apostrof var. Bunlar hər biri öz işlənmə yerlərinə görə seçilir. Həm apostrof S, həm S apostrof. İndi bunları ayırd eləyəm. Qısa bir qaydalarla izah edeyim ki, sizi testdə düşəndə biləsiniz. Apostrof S-in işlənmə yerləri hansılardır? Bir, apostrof S istifadə olunur canlı tək isimdə. Bütün canlı tək isimlər nə alacaq? Apostrof S alacaq. Məsələn, deyək olsun, Tunar deyək. Tunar canlıdır və təkdədir. Tunarın sadə bir şey, Tunarın çantası deyək. Tunar's bag. 2, harada istifadə oluna bilər apostrof S? Tək olan heyvan adında istifadə oluna bilər. Tək heyvan adı apostrof S alacaq. Məsələn, olsun cows, bir dəqiqə. Cows Anna olsun. İnəyin sahibi ya da cows owners olsun. İnəyin sahibləri də deyə bilərəm. Tək heyvan adı nə aldı? Apostrof S aldı. Keçdik, harada istifadə oluna bilər apostrof S? Təki cəmi eyni olan isimlər. Təki və cəmi eyni olanlar. Hansılardır məsələn təki cəmi eyni olanlar? Məsələn deyək ki, olsun swine, deer, sheep. Bu isimlər təki və cəmi eynidir. Zaten bunlar S şəkilçisi ala bilməz. Təkdə də eynidir, cəmdə də eynidir və bunların yəlikçal apostrof S olacaq. Desəydim ki, maralın gözləri deer's eyes olacaq. Dördüncü qaydamız apostrof S-in işlənmə qaydası. Ölkə, şəhər və kənd adları. Ölkə, şəhər, bir dəqiqə. Okay. Ölkə, şəhər, kənd adlarını alacaq, apostrof S alacaq. Deyək ki, məsələn, Zaqatalanın nə olsun, küçələr olsun. Zaqatala şəhər adı, apostrof S və küçələr. Biz bunu apostrof S-i of-la da əvəz edə bilərik. Və oflu birləşmədə biz bilirik ki, isim of-dan əvvəl gələn isim Z alacaq. Belə deyəcək o zaman. The streets of Zaqatala. Demək ki, ölkə, şəhər, kənd adları, Azərbaycanın küçələri də desəydim, Azərbaycanın bayrağı, Azərbaycan havası desəydim, yenə də burada Azerbaycan's flags olacaqdır. 5-ci qaydamız apostrof S-in işlənməcisinə görə təkdə olan zaman və ya məsafə sözləri. Həm zaman, həm də məsafə sözləri apostrof S alacaq. Bunlarda tam ehtiyatlı olan apostrof S, S apostrof işlənmə qaydasına. Məsələn, nə olsun zaman bildirən isim? Məsələn, deyək ki, today, bugün, bir də xəbər deyirəm. Today, bir də news. Bugünkü xəbər demək istəsəm, zaman bildirən isim today'dir və təkli olduğu üçün apostrof S alacaq. Today's news, üzr istəyirəm. Today's news, bugünün xəbəri mənasındadır. Yaxşı, və yaxud da olsun ki, bir günlük
tətil demək istəyirəm və ilk yerdə saxlamamız lazımdır ki, əsas apostrof S-in həm sağında, həm də solunda olan söz mütləq isim olmalıdır. Əgər isim deyilsə, biz burada apostrof S-dən danışa bilmərik. Niyə? Çünki bir isim digər bir ismə yerləşən deyirik. Burada da day də isimdir, holiday də isimdir və bu ilk gələn isim apostrof S-də ilk gələn isim növbəti ismə yiyələnir. Zaman bildirən isim təkdədir, çünki qabağında an artiklı var və sayılan tək isimlər an artiklı alır. Zaman bildirən isim təkdən alacaq, apostrof S alacaq. A day's holiday bir günlük tətil deyəcəyik. Amma desəydim ki, zaman bildirən isim cəmdə olsaydı, məsələn desəydik ki, 3 days 3 günlük tətil demək istəsəydim, o zaman bildirən isim cəmdə S apostrof alır. Yadımıza saxlayaq ki, apostrof S harda təkdə olursa, təkdədir, görürsünüz. Təkdə olan yerlərdə biz ona apostrof istifadə edirik. Cəmdə olsaydı, canlı cəm ismi olsaydı, biz S apostrof, yəni S apostrof yenə deyirəm, qayda yoxdur, şagirdlərin dili ilə S apostrof var. Məsələn, deyək ki, these boys, bu oğlanların nə olsun, çantaları olsun deyək ki. O zaman oğlanlar sözü canlıdır və cəmdə olduğu üçün S apostrof alacaq. İsmin yaradıcılığına çox dayanmaq istəmirəm. Oflu birləşmədə iki cansız isim arasında ola bilir və qısaldılmış yarıçallar var. Qısaldılmış yarıçal söz önlərindən sonra in, on, at plus canlı tək isim plus yenə apostrof S alacaq. Məsələn, nə olsun deyək ki, at my uncles olsun. Dayım gildə demək istəyirəmsə, dayımın evindədir əslində bu. Dayımın evində mənasını verir, amma yenə də söz önlərdən sonra əksərən məkan bildirir və canlı tək isim olsa apostrof S alır. Digər qaydamız Z plus xüsusi isim. Yəni xüsusi isim cəmdə olsa, cəm olduğunu bilirəm, sonda S var. Cəmdə olsa, bu da S apostrof alacaq. Z xüsusi isim S apostrof. Bu qaydanı yazıda saxlayır, testdə düşə bilər. Məsələn, Dimin kitablarında əksərən hansı olur? Browns olur. The Browns xüsusi isimdir. Brown sözü və cəmdədir. Bu isimlərin mütləq xüsusi isim cəmdədirsə, yəni böyük hərflə yazılan söz cəmdədirsə, əvvəlində mütləq Z artiklı işlənəcək və bu bizim artikl qaydamızda düşən suallar arasında düşən qaydalarımızdan biridir və bunun yaradıcı olacaq təkcə S apostrof. Məsələn, desəydim ki, Məmmədovlar demək istəyirəm. The Mamedovs. Bu isimdə yaradıcı mütləq S apostrof qaydasında olacaq. Sonra keçək bizim ikinci qaydamız sualda. Nə düşür demək ki, baxaq sözünün sifət falan düşür, sifətin müqayisə dərəcəsi. Elə sifətin müqayisə dərəcəsi ilə başlayır. Görürsünüz, rahat qaydalar sizi çaşdırmasın, yəni. İmtahanda ən asan suallar da düşə bilər. Yəni, həmsə çətin deyil. Əslində, asan və çətin sualların yeri dəyişik düşsə də, yəni, levellər üzrədir, səviyyələr üzrədir imtahan. İnşallah ki, daha rahat olsun sizə. Sifət qaydasında deyək, yəni sizdən soruşa bilər, choose a line of nouns, isimlərin cərgəsini soruşa bilər. İsimlərin cərgəsini soruşduqda siz sifət düzəldən şəkilçiləri bilsəz, zaten qalan bütün sözlər isim olacaq. Sifət düzəldən şəkilçilər, yəni suffikslərimiz olacaq ik, if, al. Məsələn, buna bir nümunə də deyək. Patriotic, vətənpərvər, if, nə olsun? Elə derivativ sözün kökü, düzəltmə isimlərdəki derivativ sözün kökü drive idi və ondan da sifət əmələ gəlmişdi. Harada bu if şəkilçisini görsək, biz biləcəyik ki, bu söz isim deyil, sifətdir. Al şəkilçisi deyək, məsələn, historical deyək. Tarixi mənasındadır. Amma bir şey var. Alla bitən bəzi sözlər var ki, onlar isimdə arrival, gəliş mənasında. Ehtiyatlı olaraq orada. Sonra os şəkilçisi, hansı ki, tələffüzdə s oxunur. Məsələn, bu da ismin sonuna şəkilçi artıran. Fame şan şöhrət deməkdir. Famous da məşhur deməkdir. Yəni, bu sözlərdən ik, if, al, os, sonra deyək, bizim burada var. Able. Ayrıca söz olaraq bu able, bacarıqlı deməkdir. Amma suffix sözün sonuna birləşsə, able oxunur. Məsələn, feilin sonuna able artırsam, həmin feildən isim əmələ gətirir. Məsələn, eat, yemək, eatable, yeməli. Həmçinin able şəkilçisi var. Bu da able oxunur. Edible, bu da yeməli deməkdir.
Drink içmək, drinkable içməli. Bu şəkilçilər os, able, able, if, ik, al. Bu bir də less şəkilçisi. Bayaq demişdik ki, ness isim düzəldir, amma less sifət düzəldən şəkilçidir. İsmin sonuna less şəkilçisi artırsam sifət əmələ gətirəcək. Məsələn, deyək, nə olsun burada? Money, pul, moneyless, pulsuz. Bu qədər. Yəni, sifətin bir də keçək digər funksiyalarına. Sifətə əsas düşə bilər. Biz yadınıza saxlayırıq ki, to be-dən sonra sifət işlənər. Yəni, pasiv feillərdən sonra sifət işlənir. Həmçinin bu to be plus sifət qaydasında yadınıza saxlayın. Çünki sifətin dərəcələrindən 3 nöqtədən əvvəl bu 3 nöqtədən əvvəl to be varsa, sonraki dərəcə sifətin dərəcəsidir. Və bütün əgər siz sifətin dərəcə testlərini işləmirsinizsə, bunu mütləq testlərdə hiss edəcəksiniz ki, bu nöqtələrdən əvvəl mütləq am, is, are, was, were falan gəlib, ya da shall be, will be gəlib, sonra sifətin dərəcəsi gəlib. Və sifətlər necə düzəlir? İsimlərin sonuna ly şəkilçisi artırıram və yaxud da ki, feillərin sonuna ly şəkilçisi artırsam, mütləqdir ki, bu bizə sifət əmələ gətirəcək. Məsələn, deyək ki, ismin sonuna l artıraq. Məsələn, friend olsun. Friend dost deməkdir. Friendly, səmimi deməkdir. Artıq sifət oldu. Yaxud da feilin sonuna artıraq. Live yaşamaq. Lively, canlı deməkdir. Necə? Zərf deyil. Biz isimlə ya feilin sonuna l-yə artırsam sifət əmələ gətirir. Canlı. Necə? Sualına cavab verəcək. Yaxud da deyək ki, love, sevmək. Lovely olacaq. Sevimli. Necə? Yəni sifət əmələ gətirəcək. Amma sifətin öz sonuna ly şəkilçisi artırsam, artıq bu mənə zərf verəcək. Məsələn, deyək ki, slow, yavaş deməkdir. Slowly, yavaşca. Quick, cəld. Quickly, yenə cəld deməkdir. Amma artıq biləcək ki, feilə aiddir. Sifətlə zərfin əsas funksiyasını bilməmizdə bir fayda var. Biz bilirik ki, feillər iki cür olur. Nə olur? Aktiv feil var, pasiv feil var. Pasiv feil heç bir hərəkət bildirməyən feillərdir və özündən sonra sifət alır. Məsələn, buradakı to be feili, olmaq feili pasiv feildir. To become feili pasiv feildir. Pasiv feil sifət alır. Məsələn, sizin ən çox çaşdığınız qayda look feilində olur. Look, hamı buna baxmaq deyir, amma look görünmək deməkdir. Məsələn, deyək ki, it looks nice. Bağışlayın. It looks nice. Gözəl görünür. Bu görünmək deməkdir. Amma look at baxmaq deməkdir və aktiv feildir. Look at me carefully. Mənə diqqətlə bax. Artıq burada zərf aldı. Nə bildim zərfdir? Feilin, sifətin sonuna ly şəkilçisi artırdım, zərf oldu. Burada isə sifətin özüdür. Çünki look feili pasiv feildir. Aktiv feil özündən sonra zərf alacaq. Bizim dildə, Azərbaycan dilində zərf feildən əvvələ gəlir, amma ingilis dilində feildən sonra zərf işlənəcək. Bir dənə baxsaq, bunu yazaq. Aktiv feil zərf alır. Məsələn, deyirəm ki, do not speak feil a lot. Çox danışma. Bir növ burada tərzi hərəkət zərfini oxşatdıq. Feildən sonra zərf istifadə olundu. Və aktiv feillərdən sonra zərf olacaq. Necə ki, look at aktiv feildir, baxmaq, hərəkət var orada. Və look feili pasiv feildir, özündən sonra sifət alacaq. İlk testlərdə buna da ehtiyatlı olarsa, əgər variantlarda ly və ya feilin sonunda, ismin sonunda ly varsa, sifətin sonunda ly varsa ehtiyatlı oluruq və aktiv pasiv feillərdən ehtiyatlı oluruq. Və yadımıza saxlayırıq, dərəcə olaraq həm sifətin, həm zərfin dərəcələri eynidir. Müqayisə dərəcəsi, adi dərəcəsi olan əsas ipucularını deyək. Əgər testdə nöqtədən əvvəl so varsa, to, very, sonra nə deyək, baxaq burada, enough varsa, bu hamısı adi dərəcənin ipucularıdır. Azərbaycan dilindəki adi dərəcə, yəni ingilis dilindəki adi dərəcə, məsələn, to həddən çox, very çox falan, enough kifayət qədər sözlər görürsə, adi dərəcə ipucusudur. Amma həddən çox və ya çox sözləri ingilis dilində adi dərəcə olsa da, Azərbaycan dilində üstünlük dərəcəsindədir, çoxaltma dərəcəsindədir. Və adi dərəcədə sifət heç bir şəkilçisi almır. Və burada məsələn, very adi dərəcənin ipucusudursa, match adi dərəcə istifadə olunmaz. Bunda da uşaqların çox çaşdığı yerdir. Match olan cümlədə adi dərəcə deyil, sifət müqayisə və ya üstünlük dərəcəsi ala bilər. Əksərən match olan cümlədə axtaracam və ya match olan cümlədə more axtaracam, sonra sifət axtaracam. Heç bax, məsələn, she is very clever. O çox ağıllıdır deyirəm. Bu adi dərəcədir. Amma heç bax deyə bilmərəm she is much clever.
Çünki match adi dərəcədə istifadə olunmaz. Olmaz belə bir şey. Match ya müqayisə ya da üstünlük dərəcəsi alacaq. Əksərən dimin testlərində müqayisə dərəcəsi alır. Digər testlərdə isə üstünlük dərəcəsi ala bilər. Sonra nə var? Müqayisə dərəcəsini düzəltmək üçün müqayisə dərəcəsi əsas ipucusu thendir. Testdə yəni o dəqiqə düşməyəcək. Nisbətən daha mənasını verən müqayisə dərəcəsi ipucusu olacaq then. Okay, və yaxud da bəlkə də düşməz deyirəm, amma bilməmizdə fayda var. A little falan var, a bit var. Biraz, məsələn, biraz daha hündürdür falan, biraz daha ağıllıdır. O zaman bu da ipucu ola bilər. Amma testlərdə görsək ki, nöqtədən sonra, üst nöqtədən sonra isim varsa və hansı dərəcə müqayisə və ya adi dərəcəsi olsa, mütləqdir ki, biz burada en artiklı axtarmalıyıq. Okay, ehtiyatlı olun burada. En artiklı mütləqdir ki, olacaq əgər nöqtədən sonra isim varsa. Amma nöqtədən sonra birbaşa zən varsa, biz burada en artiklı istifadə edə bilmərik. Sifətin və ya zərfin dərəcələrində ən bağlayıcısı varsa, əndin sağı solu eyni dərəcə olacaq. Eyni dərəcədir. Və zərfin dərəcəsini tapmaq üçün ola bilər ki, testdə düşər ki, sifətin və ya zərfin dərəcəsini tapın. Halbuki dimdə görməmişəm onu, sınaqlarda falan var. O zaman aktiv feil və ya pasiv feilə baxacaqsınız. Keçdik biz pronoun qaydasına. Sizi burada çox yormayım. Pronoun ismin yerinə istifadə olunan nitq səsidir. İsmi əvəz edən deməkdir. Pro əvəzinə deməkdir. Noun da bildiyimiz isim deməkdir. Və əvəzlik qaydasında əsas diqqətli olmamız lazımdır ki, şəxs əvəzlikləri iki yerə bölünür. Yəni şəxs əvəzliyi hansılarda mən, sən, o, biz, siz, onlar. Mübtəda əvəzlikləri var. Bayaq dediyimiz I, you, he, she, it, we, you, they. Bunlar şəxs əvəzlikləridir. Və şəxs əvəzlikləri özündən sonra isim qəti almaz. Nöqtədən sonra isim bunlardan sonra qəti gələ bilməz. Nöqtədən sonra birbaşa feil gəlməlidir, yəni xəbər gəlməlidir. Çünki bunlar mübtəda əvəzlikləridir. Mübtəda əvəzlikləri eyni necədir? Cümlə quruluşunda necə idi? Mübtəda, xəbər, tamamlıq, yer zərfi, zaman zərfidir. Və mübtəda buradakı M hərfinin yerində duran cümlə üzvü mübtədadır. Sonra xəbər, tamamlıq, yer zərfi, zaman zərfi. Biz burada essedə cümlə yazanda da bu qaydaya əməl eləməliyik. Mübtəda, xəbər, tamamlıq, yer zərfi. Mübtəda əvəzlikləri mübtəda yerindədir, özündən sonra xəbər alır və bir də şəxs əvəzliklərinin tamamlıq funksiyasında işlənən formaları var. Hansı ki, buna asılı forma falan, obyektal falan deyirlər kitablarda. Yəni tamamlıq əvəzliyi olaraq da əzbərləyə bilərsiniz. Hansılarda I olacaq me, məni, mənə və siz bilməlisiniz ki, cümlədəki tamamlıq Azərbaycan dilindəki yönlü və təsirli çalınan suallarına cavab verməlidir. Eyni Azərbaycan dilindəki yönlü və təsirli çalınan suallarına cavab verir tamamlıq və me, məni, mənə deməkdir. Baxın, burada elə buradan da məna tuta bilərsiniz. Məni dediyim zaman təsirli çaldadır, mənə dediyim zaman yönlü çaldadır. Və tamamlıq əvəzlikləri özündən əvvəl mübtəda nə alırdı? Özündən sonra xəbər alır. Tamamlıq əvəzi özündən əvvəl nə alacaq? Xəbər alacaq. Tamamlıq əvəzləri xəbər alır və ya söz onu alır. Və hansılardır deyək. You-nun 6 mənası var. 2 mənası mübtəda formasındadır. You həm, görürsünüz burada da var, burada da var. Həm sən deməkdir, həm siz deməkdir. Həm səni sənə, həm də sizi sizə deməkdir. Yəni 4 forması tamamlıqdadır, 2 forması mübtəda formasındadır. You-dan sonra əgər bilirik ki, feil gəlsə sən və ya siz deməkdir, əvvəlində feil gəlsə səni və ya sizə deməkdir, sənə deməkdir. Sonra he olacaq him, uşaqlar bunu da qarışdırır. Him onu ona deməkdir, kişi cinsində. Her onu ona qadın cinsindədir. Her həmçinin yəri əvəzliyinin onun formasındadır, qadın cinsindədir. Itin 3 mənası var. O dediyim zaman özündən sonra feil gəlsə o deməkdir, mübtəda formasındadır. Feildən sonra it gəlsə onu ona mənasındadır. Yəni tamamlıq olacaq yenə. Və itdən sonra bu şəxs əvəzlərindən sonra testlərdə düşsə it apostrof s əksərən qarşınıza çıxa bilər. Bir də yəri əvəzinin its forması var. Bunlar nə ilə fərqləndirir? Itdən sonra isim olmaz. Itdən sonra mütləq bayaq dediyim üçün feil olmalıdır. It apostrof s-dən sonra birbaşa isim yoxdur. Məsələn, its book falan deyə bilmərəm. Ya da ki, its color deyə bilmərəm.
Çünki birbaşa isim yoxdur. Amma bu it's-dən sonra isə birbaşa isim gəlməlidir. Məsələn, it's color deyə bilərəm. Onun rəngi mənasında. Bunları da testdə belə fərqləndirə bilərsiniz və testdə düşə bilər there is biraz haşiyadan kənara çıxdım. There is özündən sonra isim. Mütləqdir ki, isim almalıdır. Mütləqdir ki, isim almalı. Həm it's, həm there is. Çünki var deməkdir. İsmin var olduğunu there is there-la istifadə edirəm. İyəlik bildirmək üçün it's-dən istifadə edirəm. Bu it apostrophe isə it is ya da it has deməkdir. Bu da mübtəda və ya tamamlıq əvəzliyidir. Keçdik yəli əvəzliklərinə. Yəli əvəzliklərin iki forması var. Bayaq dediyimiz kimi asılı müstəqil formaları var. Biz ona asılı müstəqil demirik. İsimli və ya isimsiz işlənən formaları var yəli əvəzliklərinin. Yəli əvəzliklərini yəli çalından qarışdırmayaq. Yəni ayrı-ayrı nitq hissələrdir. İsimli işlənənlər my, your, his, her, its bayaq danışdığımız, sonra our bizim və their mütləqdir ki, isimli işlənən yəli əvəzindən sonra mütləqdir ki, isim gəlməlidir. Əgər nöqtədən sonra, yəni bu isim nöqtələrin yerindədir. Əgər nöqtədən sonra isim yoxdursa, biz bu əvəzlə heç birini istifadə edə bilmərik. İsim varsa bunlar mütləq olmalıdır və yaxud da bunlar varsa özlərindən sonra mütləq isim gəlməlidir. Sonra keçdik isimsiz formaları. My-dan başlayaraq my olacaq mine və digərlərin sonuna s artırmaqla biz isimsiz əvəzlikləri istifadə edirik və isimsiz əvəzlik o deməkdir ki, biz burada isim istifadə edə bilmərik. Məsələn, mine book deyə bilmərəm. Okay-mi? İsimsiz əvəzliklər isim almaz. İsimsiz yəli əvəzliklərindən söhbət gedir. Keçdik imtahanımıza düşən qayıdış əvəzlikləri, hansılar ki, self-lə istifadə olunur və ya self-with-lə. Yəni, tək əvəzliklərin sonuna self artırıram, cəm əvəzliklərin sonuna self-with artırmaqla düzəlir. Necə istifadə olunur? Məsələn, deyək ki, my yəli və obyekt əvəzliklərin sonuna. Məsələn, my mənim deməkdir, myself özüm deməkdir, yourself sənin özün deməkdir, falan filan biz bunu bilirik. Və yəli əvəzliklərini tapmaq üçün biz baxırıq cümlənin mübtədasına. Mübtəda, məsələn, I learn English, ingilisini özüm öyrənəm deyirsinizsə, myself olacaq. Yəni, buradakı biz mübtədaya baxıb, qayıdış əvəzliyini ən sonunda təyin edə bilirik. İstəsək, qayıdış əvəzliyini biz burada verə bilərik. I myself learn English də deyə bilərik. Mübtədaya əsasən, ilk gələn sözə əsasən biz qayıdış əvəzliyini təyin edərik. Amma əgər testdə you varsa, yəni xəbərə yaxın you varsa, bu zaman yourself və ya yourselves də istifadə edə bilərik. Hansı olsa, yəni cümlə, çünki you həm sən demək, həm siz deməkdir. Yourself sənin özün, yourselves sizin özünüz istifadə olunur. Əgər cümlədə let varsa, o zaman let-dən sonraki sözə baxacağım. Let me go, icazə ver gedim. Kim? Mən özüm dedim. Let me go myself. Və xitaba baxıram. Əgər xitab təkdədirsə, məsələn, deyək ki, boy, yaxud da olsun, Tunar deyək. Tunar, learn, öyrən, özün öyrən deyirəmsəm, yourself olacaq. Əgər xitab təkdədirsə, yourself, amma xitab cəmlədirsə, boys, oğlanlar, özünüz öyrənən desəm, o zaman yourselves olacaq. Okay, inşallah. Siz inşallah ki, az da olsa bir şeylər xatırlatmağa çalışacağım sizə. Amma let's varsa, o zaman ourselves olacaq. Let's gəlin deməkdir. Məsələn, let's go, gəlin gedək dediyimiz zaman, let's go ourselves, gəlin özümüz gedək. Bu dəqiqdə düşərmi bilmirəm, amma bilməmizdə bir fayda var. Baxaq bizim burada hansı qaydamız qalıb. Əvəzliyin qayıdış əvəzliklərindən reflexive pronoun imtahana düşmüşdü deyə onu bir dənə izah edeyim. Vaxtımız qalsın deyə feilin təsvirlənməyən formaları, complex object uşaqların bir balaca çaşdığı yerlərdən biridir. Mürəkkəb tamamlıq Azərbaycan dilində olduğu kimi ingiliscəsində, yəni həm mürəkkəb xəbər var, mürəkkəb mübtəda var, sadə mübtəda falan var. İngiliscəsində həmin mürəkkəb mübtəda ingiliscəsində adlanır complex object. Complex object, yəni bir cümlədə birdən çox tamamlığın olması deməkdir. Məsələn, deyək ki, I learn English dediyim zaman, I learn English, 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 dediyim
I learn English dediyim zaman burada bir dənə I mübtəda, learn xəbərdir. Englishdə tamamlığın bir dənə tamamlıq var. Biz buna mürəkkəb tamamlıq deyirik, sorry. Mürəkkəb tamamlıqda əgər birdən çox tamamlıq varsa, məsələn deyək ki, I want to go, getmək istəyirəm. Burada bir dənə sadədir. I want to go to buy a car to drive. Görürsünüz, ard-arda neçə dənə feil gəlib, amma ilk gələn feil cümlənin xəbəridir. Sonrakı feillər isə feil funksiyasını itirmiş tamamlıqlardır. Və birdən çox tamamlıqlar ingilis dilində adlanır mürəkkəb tamamlıq. Hətta car özü də tamamlıqdır. Söhbət bizdə mürəkkəb tamamlıqda əsas feilin təsriflənməyən formalarıdır. Yəni ki, şəxsə və zamana görə dəyişməyən formalardır. Şəxsə və zamana görə dəyişən feil ilk gələn feildir və cümlənin xəbəri olur. Xəbərin zamanı ola bilər, xəbərin şəxsi ola bilər. Məsələn, I want deyirəm, amma şəxsə görə bunu dəyişsəm, she wants olacaq. She wants to go, o getmək istəyir. To buy, almağa, a car, maşını, to drive, sürməyə. O maşın sürmək üçün almağa getmək istəyir, belə mənaya gəlir. Və birdən çox feillər, hər feil ingilis dilində mürəkkəb tamamlıqda özündən sonraki gələn feilə komanda verir. Yəni, mürəkkəb tamamlıqda biz öyrənəcəyik birinci, ikinci, üçüncü qrup feillər. Məsələn, burada da ilk gələn want feili birinci, ikinci qruplarda deyil. İndi nədir birinci, ikinci qruplar? Onları deyəcəm. Want feili üçüncü qrup feildir. Üçüncü qrup feil özündən sonra gələn feilə to almağa məcbur eləyir. Gəldi burada go feili üçüncü qrup feildir. Ondan sonra gələn feildə mütləq to almalıdır. Buy feili həmçinin üçüncü qrup feildir. Ondan sonra gələn feil to alacaq. Yəni, hər feil özündən sonra gələn feilə komanda verir. To alacaqsan, ing alacaqsan ya da heç nə almayacaqsan. Bizim birinci qrup feillərimiz, birinci qruplar deyək bunlara. İki dənə feilimiz var. Let icazə vermək deməkdir. Bunun sinonim olacaq permit ya da allow, icazə vermək. Let və birinci qruplardan sonra gələn feil yalın feil olacaq. Yalın feil, biz buna çılpaq feil də deyirik. Mütləqdir ki, yalın feil. Yalın feil nədir? Yəni, to olmayacaq, ing olmayacaq, s və ya es şəkilçisi almayacaq, şəxsə və zamana görə dəyişməyəcək, heç bir formaya düşmür. Sadəcə V1 formada indiki vəziyyətində qalacaq. Məsələn, deyirəm ki, let me go, icazə ver gedim. Sizə testlərdə düşəndə ki, birbaşa xəbər gəlir, bu əmr cümləsidir. Əmr və ya xahiş bildirən cümlələr birbaşa feillə başlayır. Mübtəda yoxdur, birbaşa xəbərlə başladı. Sonra tamamlıq gəlir, sonra tamamlıq gəlir. Yəni, bir cümlədə birdən çox, yəni ən az 2 tamamlıq varsa, biz buna mürəkkəb tamamlıq deyirik. Gördünüzmü? Let feili birinci qrup feildir. Birinci qrup özündən sonra gələn feilə nə deyir? Heç nə alma deyir. Yalın vəziyyətdə qalırsan. Heç nə alma olmaz. O birisi digər feilimiz make feilidir. Etmək, hazırlamaq, məcbur etmək mənaları var. Bir şey var ki, make-dən sonra canlı gəldimi, ehtiyatlı olarsınız burada. Testimizə də düşmüşdü. Make-dən sonra canlı isim gəlsə, ondan sonra gələn feil yalın feil olacaq. Heç nə almayacaq. Məsələn, deyirəm ki, he made me cry. O məni ağlatdı, ağlamağa məcbur eləmək mənasındadır. Make-dən sonra made, yəni make-in keçmişi made-dir. Ondan sonra canlı isim gəldi və ondan sonra gələn feil yalın formada oldu. He made me cry. Və burada nə var? Make-dən sonra və ya made-dən sonra cansız isim gəlsə, o zaman nə olacaq? To-lu feil almasını tələb edəcək. Məsələn, deyək ki, I made a fire. Fire cansız feil, cansız isimdir. Make-dən sonra cansız isim gəldisə, özündən sonra gələn feil to alacaq. I made a fire. Mən ocaq qaladım. To heat. Yəni, yenə burada make, yəni made cümlənin xəbəridir. Bundan sonra gələn tamamlıqdır. A fire tamamlıqdır və to heat də tamamlıq formasını istifadə olunacaq. Və make-dən sonra cansız isim gəlsə, to alacaq. Əsas testimizdə bu qaydaya baxırıq. İkinci qrup feillər. İkinci qruplar nə edir? Ya yalın feil alacaq, ya çılpaq feil alacaq, yaxud da ing-li feil alacaq. ing-li feil. Hansılardır? Bizim ikinci qruplarımız his və qavrama ilə bağlı olan feillərdir. See keçmişdə olacaq so, feel, felt, həm ola bilər, indiki keçmiş zamanda düşə bilər. Observe, müşahidə eləmək deməkdir. Notice, sezmək, görmək. Bu feillər ikinci qrup feillərimizdir və ikinci qruplardan sonra gələn feil ing alır ya da yalın feil alır. Məsələn, deyək ki, I saw
I saw you running və yaxud da run da deyə bilərəm. Mən səni qaçan görürəm ya da qaçdığını görürəm mənasındadır. So xəbərdir, you tamamlıq, run tamamlıq. 2 dənə tamamlığımız var. Mürəkkəb tamamlıq olması üçün bizə lazımdır, bəs edir. Yəni buradakı yalın feil gördünüz heç bir şəkilçi almadı, s almadı, ed almadı ya da ki run'un tutaq ki deyək ki ran olmadı. Yəni run'un keçmişi qəti sürət ola bilməz. Çünki tamamlığın zamanı yoxdur. Tamamlıq uşaqlar bunu zaman formaları ilə qarşılıq salır. Ehtiyatlı olaraq zaman formalarında. Zaman formalarında sizdə istəsən choose the correct tense forms deyəcək. Düzgün zaman formasını seçin. Amma bu mürəkkəb tamamlıqda ya deyəcək düzgün cavabı seç ya da feilin formalarını, verb forms, choose the correct forms of the verb. Feilin düzgün formalarını seçin deyir. Bizdə də burada feilin formasından soruşur. Çünki zaman soruşmur. Bu zamana düşməz, şəxsə görə dəyişməz. Və hər feil özündən sonra gələn feilə komanda verir. Ya to al, ya ing al, ya heç nə alma. Üçüncü qrup feillərimiz, qalan bütün feillər demək olar ki, üçüncü qrup feillərimizdir və üçüncü qrup feillər özündən sonra gələn feilə to almağa məcbur edir. Baxın, bayaq demişdi ya, want üçüncü qrup feildir, özündən sonra gələn feilə to aldı. Go üçüncü qrupdur, to almağa məcbur edir. Həmçinin buy, özündən sonra gələn drive feilinə to almağa. O əsasdan bu feildə hər biri özündən əvvəlki gələn feilə möhtacdır. Və ilk gələn feil özündən sonrakilərə komanda verir, yol açır. Təkrar dediklərlə make-dən sonra gələn feil heç nə almır, sadəcə make-dən sonra cansız isim gəlsə to alacaq. İkinci qrup feillər ya yalın feil alır, çılpaq feil alır. Görürsünüz, burada feil heç bir şəkilçi almayıb və yaxud da ing-li feil alacaq. Amma ki, bunlar əvvəllər düşərdi. Bu feillərdən əvvəl məhsul növ am, is, are, was, were falan görsəz və bu feillər keçmiş zamanda görsəz, o zaman bu feillər özündən sonra to alacaq. Yəni ing alan feillər. O da sizə düşməz. İnanmıram ki, düşsün. Amma belə bilməkdə bir faydamız var. Keçək növbəti qaydamız imtahan sıralamasına görək hansı düşüb. Bağışlayın. Article gəlir. Bizim 10-cu sualımız test imtahanında 10-cu sualımız article olub. Baxın, article-da ilk nəyi bilməliyik? Article testlərində biz bilməmiz lazımdır ki, article müəyyənlik və qeyri-müəyyənlik olmaqla iki yerə bölünür. Yəni, definite və indefinite siz belə kitablarda əzbərləmişsiniz. Müəyyənlik artiklı, yəni ki, the qədim formada olub that. Bu da olub that işarə əvəzliyini. İndiki işarə əvəzliyinin qədim forması that-dən əmələ gəlib və hər ikisi mənası eynidir. O, bir də həmin deməkdir. Siz bu mənaları testdə tətbiq edəsəz, İnanın ki, artikel çox rahat, yəni çox həddən ziyadə rahatdır. Sadəcə, əgər mən testin qabağında, sözün qabağında o və ya həmin deyə bilirəmsə, o zaman the və ya that da deyə bilərəm deməkdir. Okeymi? Və bu bizim oldu müəyyənlik artiklı. Çünki həmin oğlan, o oğlan artıq bizə məlumdur. Müəyyənlik artiklı müəyyən olan, bizə məlum olan isimlərin əvvəlində gəlir. Və digər artiklımız qeyri-müəyyənlik artiklı, naməlumluq artiklı olacaq en. En Azərbaycanda tərcümə olunur bir, hər hansı bir və yaxud da hər hansı. Yəni, hansısa oğlan sənə zəng vurdu. Hər hansı bir oğlan zəng vurdu. Hansı oğlan sənə zəng vurdu mənasında qeyri-müəyyənlik artiklı istifadə. Bilmirəm, yəni hansı oğlan idi bilmirəm. Hər hansı bir oğlan. Məsələn, deyək ki, a girl calls you. Bir qız səni çağırır. Hansı qız bilmirəm. Amma desəm ki, həmin qız səni çağırır. Baxın burada. The girl, həmin qız səni çağırır. The girl calls you. Ya da is calling you. Başa düşdünmü? Yəni, en artiklı ilk bunu tətbiq edirsiniz və yadımıza saxlayırıq ki, sayılan tək isimlə istifadə olunur en artiklı və heç bir halda, baxın, sayılan tək ismi əzbərləyin, heç bir halda sayılan tək ismi boş buraxmaq olmaz, tək buraxmaq olmaz. Mütləqdir ki, sayılan tək ismin əvvəlində ilk qoyacağınız artikl en artiklıdır. En artiklı bütün sayılan tək isimlər istifadə olunur. Z artiklı bütün isimlərlə istifadə olunur. Kitabları yazır ki, sayılmayan isimlər olmaz falan, amma bütün isimlər var. Məsələn, deyək ki, D artiklına deyək, the weather, hava, the air, hava. Sayılmayan isimdir, amma Z artiklı alır. Bütün isimlərlə həm cəm, həm sayılmayan, həm sayılan tək isimlərlə Z artiklı istifadə edə bilirəm. En artiklı isə mütləqdir ki, isim sayılan olmalıdır və mütləqdir ki, təkli olması lazımdır. Və artiklın testindəki ikinci qaydamız deyək ki, ikinci qaydamız nə olsun?
Oflu birləşmədə ofdan əvvəlki isim mütləqdir ki, Z alacaq. Mütləq. D isim. Amma ki, tutun bildirən sözlər varsa, a couple of, a pair of, a bottle of, bunlar artıq ehtiyatlı olursunuz. Tutun bildirən sözlər en artikl alır. Qalan digər sözlər ofdan əvvəl gələn isimlə baxın. Məsələn, a pair of, a pair of. Tutun və ya həcm bildirən sözlər əvvəlində ofdan əvvəl gəlsə, en artikl alır. Bunu istisna edirik. Amma qalan bütün sözlər tutum sözlər deyilsə, həcm bildirmirsə, bu zaman isim of alacaq. Məsələn, nə olsun? The capital of Azerbaijan. Azərbaycanın paytaxtı. Ofdan sonraki isim də Z ala bilərmi? Artıq o isimdən asılıdır. Ala da bilər, almaya da bilər. Amma Azərbaycan sözü Z almır deyə ofdan sonra da biz artikl istifadə eləmədik. Və dördüncü qaydamız, artikl qaydasını, dördüncü qaydamız D, bayaq dediyimiz kimi, apostrofis qaydasında demişdik ki, əgər xüsusi isim cəmdədirsə, bu zaman D artiklı alır və S apostrof istifadə olunur. Məsələn, deyək ki, nə olsun? Davudovlar demək istəyirəm. Davudovs deyəcəm. Xüsusi isimdir və cəmdədir. Mütləqdir ki, xüsusi isim cəmdədirsə, nə olacaq? Mütləq Z alacaq. Əgər mən bu isimlərin yərikanı düzəltmək istəsəm, yəni Davudovların demək istəsəm, sadəcə S-dən sonra apostrof qoyacam. Bunu biraz ehtiyatlı olarsınız. Mütləq xüsusi isim, yəni böyük hərflə yazılan söz cəmdədirsə, əvvəlində Z var, yərikanı düzəltmək istəsəm S apostrof olacaq. Bu harada da ola bilir, məsələn, Bahamas deyək, Baham adaları. Kitablarda yazır ki, coğrafi adlar, dağ silsilələri, göllər, göl qrupları, ada qrupları falan filan hamısı silsilə halındadırsa, qrup halındadırsa Z alır. Amma bütün onların hamısını mən durub, məsələn, coğrafiya şünas olmayacam ki, məsələn, adalar qrupunu əzbərləyim, arxipelaq əzbərləyim, dağ silsiləsi əzbərləyim. Məsələn, Baham adaları, tutaq ki, mən bilmirəm Bahamas nə deməkdir. Ona mən gedim, coğrafiya mı oxuyum ona ötürü? Nə edirəm? Xüsusi isimdir və cəmdədir, sonunda S varsa, əvvəlində mütləq Z alacaq. Demək istəyirəm ki, Baham adalarının o zaman The Bahamas olacaq. Və yadda saxlayın, S apostrof tələffüz edərkən iki sır kimi olacaq. Yəni The Bahamas, təbiəti deyirəmsə, nature, The Bahamas nature, Baham adalarının təbiəti. Okay-mi? Yəni biz bu həm artikl mövzusunda, həm yəri çal mövzusunda bunları istifadə edə bilərik. Beşinci qaydamız imtahana hansı qayda düşə bilər? Dil adları düşə bilər. Məsələn, əgər dil adlarının sonu ES ilə bitirsə, SH, CH ilə bitirsə və bundan sonra is spoken falan varsa, biz biləcəyik ki, bu dil adıdır. Dil adları artikl almır. Məsələn, bizim ingilis dil kitablarının üstündə nə yazır? English yazır. Məsələn, English is spoken in Zaqatala. Zaqatalada ingiliscə danışılır. Dil adıdır. Bildim ki, dil adıdır və Z artiklı almayacaq. Zaten bizim, yenə deyirəm, kitablarımız üstündə English yazır. İngilis dili kitabının üstündə dil olaraq və English yazmır. İngilis dili yazır. Mən bilmək istəyirəm ki, bu ESE axı Z də ala bilir. Necə olsun o zaman? Əgər ESE, SH, CH ilə bitən sözlərdən sonra feil varsa, bu zaman xalq adıdır. Və xalq adları Z alacaq. Məsələn, nə olsun? Deyək ki, the English, speak English. İngiliscə danışır. Misal üçün, biz sadə bir dənə əndrəbanı bir cümlə deyək. Buradakı birinci gələn iki dənə İngilis sözü var. Okay. Və burada da İngilis sözü var. Birinci gələn İngilis sözündən sonra feil var, speak feili var. Demək ki, bu xalq adıdır və xalq adı mütləq Z alacaq. The English ingilislər deməkdir. Amma ikinci gələn dil adıdır deyə dil adı Z almaz. Məsələn, deyək ki, the French, fransızlar. Amma Z olmadan French, fransız dili deməkdir. Keçdik, bizim növbəti qaydamız olsun, 6-cı qaydamız qütb adları olsun. Uşaqlar bunu da çox səhv salır. Qütb varsa, mütləq ki, qütb adları Z alacaq. Məsələn, nədir olsun? Deyək ki, in the north, şimalda. In the south, cənubda. Amma qütb adından sonra nə olacaq? Qütb adından sonra ad varsa, hər hansı bir ad varsa, o zaman D artiklı olmayacaq. Məsələn, olsun North Azərbaycan, Şimali Azərbaycan, South Azərbaycan, Cənubi Azərbaycan. Bunlar da çox rahatdır, yəni. Planet adlarıdır, dil adlarıdır. Dil adlarında demişdik, language sözü olsa olur. Amma harda language görsəm, orada Z deyə bilmərəm. Məsələn, I
I know a language. Mən bir dil bilirəm. Okeymi? Amma mən deyirəm ki, 2 dil bilirəm, I know 2 languages və sayılan təksim olduğu üçün bütün sayılan təksimlər eyan artikl almağa möhtacdır. Heç vaxt sayılan təksimi ilk yada saxlayın, tək qoymaq olmaz. Desəydim ki, I know English language, o zaman olacaqdı I know the English language. Heç vaxt da burada language varsa və dil adı varsa, Z-ni tıklamaq olmaz. Article qaydasından 7-ci qaydamızı deyək. 7-ci qaydamız olsun planet adları. Planet adlarında planet sözü olmadan Z yoxdur. Məsələn, deyək ki, Mars ya da Jupiter, Jupiter, Saturn. Bu sözlər planet adlarıdır və Z artiklı almır. Amma desəydim ki, Mars planeti olacaqdır the planet Mars, Mars planeti. Və yaxud da the planet Jupiter, the planet Saturn falan. Bu sözlər olacaq D artiklı alanlardan. Və titullara qaydaq. Məsələn, deyək, president və yazıda saxlayın ki, president sözünün kökü preside'dir. Preside yönətmək deməkdir. President feildən isim əmələ gətirir. Ant-end şəkilsi, study sözündə kimi, student sözündə kimi. President, doctor ya da professor falan bu sözlər titullar, rütbələr bildirir və yaxud da deyək, prime minister, baş nazir. Mütləqdir ki, bunlar Z alacaq. Məsələn, the president, I see the doctor, the prime minister, the professor. Amma ad gəlsə bunlardan sonra, ad gəlsə artikel yoxdur. Məsələn, deyək ki, prime minister, məsələn, Kennedy, president İlham Əliyev. Hamısında görürüz Z yoxdur. Ad gəl, haradakı ad varsa orada artikel istifadə olmaz. Qaydaq görək sıralamada hansı qaydamız var. Bağlayıcı qaydası, ziddiyyət bildirən bağlayıcılar düşmüşdü testdə. Qısaca bağlayıcılardan izah verim. Bağlayıcılar bağlayıcı ingilisində adlanır conjunction. Conjunct ingilisində bağlamaq deməkdir, birləşdirmək deməkdir. Conjunction da bağlayıcı deməkdir. Sözləri, söz birləşmələri falan bağlayır. Çox dərinliyə getməyəcəm, qısaca izah edeyim. Ən çox düşən imtahanlara düşən ən çox but, amma bağlayıcısıdır. As kimi mənasını verə bilər, həm bənzətmə, həm peşə olaraq, həm zaman olaraq, məsələn, atam gələn kimi, mən də sənin kimi məşğulam falan filan. Zaten as bağlayıcısını biz ədat olaraq istifadə edə bilirik sifətlərdə. Sonra nə ola bilər? Təslim düşənlərdən though, although baxmayaraq ki deməkdir. Bir də however baxmayaraq ki deməkdir. Həmçinin bizdə var in spite of baxmayaraq ki və despite. Bunlar da düşə bilir. Hamısı baxmayaraq ki deməkdir bu sonuncular. Bir də fərqimiz nədir? Although özündən sonra mübtəda və ya sonra xəbər alacaq. Mübtəda xəbər. In spite of, despite isə yazıda saxlayın, despite-dan sonra da of gəlməz. Və bunlardan sonra da söz və ya söz birləşməsi gələcək. Yəni mübtəda xəbər gəlmir. Söz birləşməsi. Söz birləşməsindən sonra mübtəda xəbər gələ bilər. Bax, məsələn, deyək ki, though it was rainy. Baxmayaraq ki, hava yağışlı idi. We went to Baku. Hava yağışlı olmasına baxmayaraq, we went to the park. Biz parka getdik. Yəni, ziddiyyət bildirən bağlayıcılar testimizə düşdüyü kimi ziddiyyət bildirir. Biz bağlayıcı testləri mütləqdir ki, nə edirik? Tərcümə edirik. It was rainy, yağışlı idi. We went to the park. Biz parka getdik. Nə qoyuram orada? Because olmayacaq. Though also. Və testdə görsəniz ki, though also var variantlarda və tək variantlı testi. O zaman bu ikisini çıxardacaqsınız. Niyə? Eyni mənadadır. Yəni, ikisi də düzgün cavab olmaz. Həm though, also, however, bunlar üçü də baxmayaraq ki deməkdir. Var bir də səbəb nəticə bildirən, imtahana ən çox düşənləri demək istəyirəm, dərinə getmək istəmirəm. Because var və because of var. Because çünki deməkdir. Çünki. Because of isə görə deməkdir. Görə. Məsələn, bunlar da bir-birinə fərqlidir. Necə ki, burada hara yazmışdıq onu? Burada. In spite of, oflu birləşmələr, görürsünüz, of sözünüdür. Özündən sonra söz alması lazımdır.
ya da söz birləşməsi alması lazımdır. Eyni burada kimi. Harada ki oflu və ya da ki to'lu, yəni söz önlü bağlayıcılar görsək, biz orada mübtəda xəbər qoya bilmərik. Məsələn, according to, due to, because of bunlar söz önlü bağlayıcılardır. Mütləqdir ki, özündən sonra söz və ya söz birləşməsi alması lazımdır. Because isə özündən sonra cümlə alır. Yəni mübtəda xəbər alır. Cümlə deyəndə ağlımıza ilk gəlməlidir mübtəda xəbər. Məsələn, desəydik ki, we didn't go və did olan cümlədə nə olmaz? Keçmiş zaman olmaz. We didn't go to the park because the onun yerinə nə qoyacağım? Because qoyacağım. Because it was rainy. Kəsək bunu. Biz parka getmədik çünki yağış yağırdı. Bağışlayın, mən bunu bura qoyum. Because it was raining. Aha. Bağlayıcılardan çox da dərinliyə getməyə. Ən çox bağlayıcılar bunlar düşə bilər, düşsə və cavablar da əksərən bat olur. Bir də batda bir nümunə deyim. Batın biz uşaqlara öyrətmişik ki, hər iki tərəfi ya təsdiq ya sağı ya solu hansısa biri təsdiq və ya inkar olur demişik. Amma mənfi məna verən sözlər də ola bilər. İnkar feil olmaya da bilər. Məsələn, deyək ki, she is nə olsun? She is Spanish. O İspandır. But she lives in England. Amma İngiltərədə yaşayır. Heç bir, yəni bu feillərin heç birində inkarlıq yoxdur. Baxın, görürsünüz, lives, doesn't live demədim. She is not demədim. Amma halbuki ortada but var. Batda biraz ehtiyatlı olursunuz. Niyə? Çünki mənfi mənalı cümlələr də bir-birinə birləşdirə bilir. Yəni, hansısa biri mənfi məna olmalıdır. Biri təsdiq, biri inkar, təkcə xəbərdə özünü göstərmir, mənada da özünü göstərə bilər. Əvvəlki illərdə buna bənzər bir test düşmüşdü və cavab da bat idi. Qaydaq sualları sıralamasına bunu buradan sileyim. Sual sıralamasında bağlayıcı dedik. Cümlə qurması o artıq ayrıca bir mövzudur. Cümlə qurmasında mübtəda, xəbər, tamamlıq, yer zərfi, zaman zərfi, MXTYZ olaraq əzbərləyin. Bunu sizə öyrədirlər SWOT kimi. Ehtiyac yoxdur. Mübtəda, xəbər, tamamlıq, yer zərfi, MXTYZ bizə bəsləyəcək. Qayda modal feillərə. Modal feillər bütün modal feillər özündən sonra yalın feil alması lazımdır. Necə ki, birinci qrup feillərimiz vardı. Let and make. Özündən sonra yalın feil alırdı. Modal feil mütləqdir ki, yalın feil alması lazım. Yəni, məsələn, deyək ki, I can speak. Mən danışa bilirəm. Buradakı heç vaxt deyə bilmərəm mən. Speaks ola bilməz. Modal feildən sonra gələn feil şəxsə görə dəyişmir, zamana görə dəyişməz. ING almaz. Okay-mi? Bu feildə modal feil mütləqdir ki, özündən sonra yalın feil alır. Mütləq bir feil alması lazımdır və həmin feilin yalın olması lazımdır. Heç nəsiz olması lazımdır. Eyni burada kimi. Bu feillər heç bir zaman modal feil ilə yanaşı gələ bilməz. Məsələn, ən çox uşaqların çaşdığı yer need modal feilidir. Əgər need modal feilindən sonra deyək ki, I need nə olsun? I need your help. Normalda need əsas feil olaraq özündən sonra əvəzlik ala bilər, rəqəm ala bilər, sonra isim ala bilər, sifət ala bilər, sonra isim ala bilər. Amma modal feil kimi needdən sonra mütləqdir ki, nə olmalıdır? Yalın feil olmalıdır. Bir dəqiqə bunu dala qaytarım. Məsələn, I need go. Getməm lazım, bir dənə bunu israfçılıqdan çıxardaq. I need go. Amma bir də deyirəm ki, I need to go. Hər ikisi eyni mənadadır. Amma hansında modal feildir? Əlbəttə ki, birincisində. Niyə? Çünki modal feil özündən sonra gələn feilə yalın, heç nəsiz olmağı əmr edir. Needdən sonra əgər to-lu feil gəlibsə, need modal feil deyil. Və bütün modal feillərin inkarı özü ilə düzəlir. I needn't go. Amma needdən sonra to gəlibsə, mən bunu özü ilə düzəldə bilmərəm. I don't need to go deyirəm. Və bu əsasdan kitablarda yazır ki, needn't to ifadəsi yoxdur. Belə bir şey yoxdur. Həmçinin haven't to da yoxdur. Bağışlayın.
haven't to, hasn't to o əsasda yoxdur. Qayıdıq have to modal feilinə. Biraz oradan buradan danışdım. Have to modal feili yeganə modal feil ki, inkarı özü ilə düzəlməz. Have to olacaq don't have to. Don't have to olacaq. Has to inkarda olacaq doesn't have to. Və həmçinin had to inkarda olacaq didn't have to. Baxın, görürsünüz, hamısında həm has to, had to, həm də have to. İnkar ikinci hissəsində nə var? Have to var. Nə has to qalmadı yerində, nə had to qalmadı yerində. Okeymi? Məsələn, she had to deyirəm, onun inkarı yenə də she didn't have to olacaq. Ehtiyatlı olarsınız bu yerlərdə. Modal feil mütləqdir ki, özündən sonra yalın feil alır və testlərdə siz görəcəksiniz, rahat düşür əslində test. Have ilə to'nun arasında söz varlar. Məsələn, I have nə olsun, money to spend. Xərcləməyə pulum var, misal üçün, atıram bir dənə. Burada, yəni, have ilə to'nun arasında söz girə bilməz. Bu da modal feil deyil, ehtiyatlı olarsınız burada. Çox rahat düşür modal feillər. İlk yadda saxlayırıq ki, modal feil mütləqdir ki, özündən sonra yalın feil alır. Və modal feillərin testini işləyəndə nəyə baxmamız lazımdır? To ilə istifadə olunan be able to, ought to, bir də have to, has to. Bunlar to ala bilir. Digərləri to ala bilmir. Mən nöqtədən sonra əgər to yoxdursa, bunların hər biri səhv ola bilər. Və mən gözləyirdim ki, bu imtahana düşər had better, would rather falan. Bunlardan sonra isə to gəlməz. Bu təzə çıxan qaydada had better yaxşısı budur ki, deməkdir. Özündən sonra to almaz. Would rather üstünlük vermək deməkdir. Özündən sonra to almaz. Bütün modal feillərin inkar formasını düzəltmək üçün özündən sonra not artırıram. Have to yeganə modal feili ki, özü ilə deyil, köməkçi feil vasitəsilə öz inkarını düzəldir. Və be able to, ought to ifadələri have to istifadə olmaqla, əgər bunların inkarını düzəltsəm, birinci gələn hissədən sonra not artıracam. Məsələn, I am able to, I am not able to. Ought to iki hissədən ibarətdir. Birincisindən sonra not artıracam. Biz niyə demişdik onu? Çünki 2 və ya 3 feil yanaşı gəlsə, ağırlıq düşür birinci feilin üstünə. Modal feillərdə də elədir. 2 və ya 3 hissədən, bax, məsələn, be able to 3 hissədən ibarətdir və ağırlıq düşdü to be-dən sonraya. Yəni, ilk gələn hissə be hissəsidir. İnşallah ki, bu da sizə bir faydalı olmuş olar. Lüğət fondu sözlər, definitionlardır, bizə lazım deyil, ismi dedik. Tamamlıq budaq cümləsi, nəqli söz söyləması, o baxarıq ona axırda deyərik. Sual cümlələri var. Söz cümlələr sırf əzbərçi mövzudur, ona vaxtımızı ayırmayaq. Qaldı demək ki, qısa cavablar, sojourn tipli cavablardır, sual sözləridir və məhsuldur. Biz ilk olaraq fokuslanaq, çünki onlardan bir ya iki sual düşə bilər. Amma imtahanımızda bir sual düşmüşdür. Sual cümlələrinin quruluşu nədir? Sual cümlələri bayaqki nəqli arasındakı complete sentence-dən uşaqlar bunu qarışdırır. Sual cümləsinin düsturu nə olacaq? WH-dən başlayan sözlər, yəni bağışlayın. Köməkçi və ya modal feil gəlir. Bunu yada ehtiyatlı olun. Köməkçi və ya... Mən sual cümləsi qurmam üçün birinci çalışmalıyam ki, təsdiq cümləsi quraq. Məsələn, deyək ki, olsun, you drive my car. Sən mənim maşınımı sürürsən. Bu təsdiq cümləsi. Təsdiq cümləyə sual vermək. İşte sual cümləsi iki cür olur. Xüsusi suallar, ümumi suallar. Ümumi sual bilir ki, köməkçi və ya modal feilin bu cümlənin mübtədadan əvvəl keçməsi ümumi sualdır və bəli və ya xeyr, məsələn, who, which, when, why falan, how ilə başlayan qoysam, how long, how much, how many, bu xüsusi sual cümləsi olur. İlk əvvəldə WH, biz buna WH questionlar da deyə bilirik, amma bu köməkçi və ya modal feil sonra olur ümumi sual. Yəni, ümumi sual bəli və ya xeyr sualına cavab verir. Ümumi sual düzəltmək üçün mən köməkçi və ya modal feili ən əvvələ bura artırmam lazım. Baxıram ki, bu cümlədə yoxdur köməkçi və ya modal feil. Demək ki, zamana baxıb sual verəcəm. You drive my car. Necə sual verirəm? Do you drive my car? Mənim maşınımı sürürsənmi sən? Mənasında. Bu oldu bizim ümumi sual. Mən də cavabda nə deyəcəm? Köməkçi feildən verib deyəm. Həmin köməkçi feildən qaytaracam. Yes, I do ya da no, I don't. Qısa cavablarda. Və bunu əvvəlinə WH-dən artırsam. Məsələn, niyə sürürsən deyirsən mənim maşınımı? Why? Why do you drive my car? Və yaxud da nə vaxt sürürsən? When do you drive my car? Kimlə sürürsən desəm? With whom do you drive my car? Yəni ki, bu sual əvəzlikləri cümlənin əvvəlinə keçdi, sonra köməkçi feil gəldi və ya modal feil gəldi, mübtəda xəbər.
Varsa tamamlıqda gələ bilər. Biz buna deyirik sual cümləsi. Sual cümləsində ehtiyatlı olursunuz. Mübtədanın sualı, canlı mübtədanın sualı nə deməkdir? Kim deməkdir. Nə zaman mübtədaya sual verirsən, özündən sonra xəbər gələr. Feil. Deyək ki, Tunar learns. Tunar öyrənir deyirəm, ingilisini öyrənir. Mən mübtədaya sual vermək istəsəm, mübtədanı oradan götürəcəm, canlı mübtədaya ona verəcəm sual. Who learns? Kim öyrənir? Yəni birbaşa özündən sonra xəbər gəldi. Və cansız mübtədaya what nə deməkdir? What ilə sual verəcəm. Yenə də bu mübtədadan sonra xəbər gəldiyi üçün, yəni feil gəldiyi üçün mən whatdan sonra da birbaşa feil qoya bilərəm. Məsələn, deyək ki, It happened yesterday. Dünən baş verdi deyirəm. Nə baş verdi? Buradakı mübtədanı götürüb cansız mübtədanın yerinə what qoyacağam. What happened yesterday? Artıq burada mən köməkçi və ya modal feil burada kimi istifadə edə bilmərəm. Çünki mübtədadan sonra, baxın, mübtədadan sonra xəbər gəlir. Və what və who özü mübtədanın yerindədir. Yəni mübtədadan sonra birbaşa xəbər gələ bilər. Sual cümlələrində bu testlərdən sonra vaxtımız qalsa, artıq testlər üzərində izah edəcəm sizə. Sual cümlələrində nə ilə ehtiyatlı oluruq? Sual sözü gəlir, köməkçi feil gəlir, sonra mübtəda, sonra xəbər gələ bilər. Getdik complete sentence. Mütləqdir ki, complete sentence düşəcək. İnşallah ki, orada ehtiyatlı olarsınız. Complete sentence deyəndə artıq sual cümləsində öyrəndiyinizin tam əksini eləyəcəksiniz. Yəni WH-lərdən sonra, sual sözündən sonra mütləqdir ki, mübtəda və ya xəbər qoyacağım. Heç vaxt köməkçi feil gəlməz. Mübtəda plus xəbər. Birbaşa sual sözündən mübtəda xəbər gələcək. Niyə? Çünki biz bilirik ki, sual əvəzliyi sual vermək məqsədilə cümlənin başında gəlir. Biz yəni burada gətirib sual cümləsi, cümlənin ortasına sual cümləsi qura bilmərik. Məsələn, deyək ki, do you know? Bilirsənmi? Deyir. Və nöqtələr verir testdə və sonunda da bir dənə sual işarəsi qoyur. Uşaqlar da burada çalışır ki, mən sual cümləsini qurum. Yadınızda saxlayın. Cümlənin ortasında zaten burada sual cümləsi qurub. Cümlənin əvvəlində sualını qurub o. Do you know? Bilirsənmi? Deyir. Artıq mən burada sual cümləsi qura bilmərəm. Hətta sual əvəzliyi olsa belə, hətta sual əvəzlikləri hamısı olsa belə, hər hansısa biri olsa belə, mən mütləqdir ki, sual əvəzlərindən sonra və ya if və ya whether-dən sonra mübtəda xəbər qoymam lazımdır. Məsələn, desəm ki, do you know who nə olsun? Who I am? Bilirsən mən kiməm? Amma testlərdə sizə düşəcək. Do you know who am I? Yəni sual sözündən sonra köməkçi feil verib və sonra mübtəda verib. Bizdə mənə lazım idi. WH-lərdən sonra birinci mübtəda gəlsin deyirdik. Birinci mübtəda. Bu gəlməlidir. Bu bizə lazım deyil. Bizə lazım deyil o. Ona görə də ehtiyatlı olursunuz. Əsas da budur yəni. Buna ötürü oturub saatlarla kitab oxumağa da ehtiyac yoxdur. Bir bilməliyəm sual əvəzliklərini, sual cümləsini. Sual cümləsində məndən soruşacaq nə? Choose the correct interrogative sentence. Interrogative sentence sual cümləsidir. Sual cümləsində artıq bildiklərimi tətbiq eləməliyəm. Köməkçi və ya modal feil, mübtəda xəbər varsa digər cümlələri. Ən əvvəldə də ola bilər ki, WH-lə, yəni when, why, what time və who-la, H-lə başlayan sual sözləri gəlsin. WH questionlar düzəlsin. Biz buna deyirik interrogative sentence. Və sual cümlələrində ehtiyatlı olursunuz neydə? Hansı ki testimizə düşmüşdü. Did olan cümlədə feil indiki zamanda olmalıdır. Yalın formada olmalıdır. Həmçinin does olan cümlədə də feilin sonunda s olmaz. S olmaz kimi düşdü. S olmaz. Does feil s qəti sürətli olmur. Testlər buna baxırsınız. Did olan cümlədə testimizə, imtahanımıza da düşmüşdü. Feil ed almaz. İndiki zamanda olacaq. Qaldı bizim so do I məhsullar. Onu da izah edəyəm, sonra testlər üzərində izah edəyəm tək-tək testlər üzərində. So do I-ları deyim. So adından görün ki, so do I və yaxud da neither do I. Buradakı do-lar formal nədir? Yəni bu do-nun yerinə istənilən köməkçi və ya modal feil ola bilər. Həmçinin buradakı do-nun yerinə cümləmizdəki hansı köməkçi və ya modal feil istifadə olunubsa, biz bu do-nun yerinə həmin köməkçi və modal feil istifadə eləməliyik. Və so do I, neither do I tipli sözlər Azərbaycan dilinə tərcümə olunur. Həmçinin dadə kimi tərcümə olunur. Məsələn, so do I mən də deməkdir.
Neither do I mən də deməkdir. Amma inkar mən də deməkdir. Məsələn, mən ingilis dilini öyrənirəm deyirsən, hə, mən də öyrənirəm. So do I. I learn English. So do I. Mən də öyrənirəm. Amma ingilis dilini öyrənmirəm. Neither do I deyəcəm. İnkara inkar münasibət bildirirəm. Okeymi? Getdik. Məsələn, bir dənə təsdiq cümlə desəm, təsdiq cümlələrdə istifadə oluna bilər. So görsəm götürəcəm. To təsdiq cümlələri də ola bilər. Also və həmçinin as well təsdiq cümlələrdə münasibət bildirmək üçündür. Məsələn, deyək ki, my mom cooks nə olsun? Tasty meals. Anam dadlı yeməklər bişirir deyirsən. Deyir, mənim də anam da bişirirsə. So, indiki zamana baxacam. Yəni, köməkçi və ya modal feil varmı? Yox. Demək ki, zamana baxacam. İndiki zamandadır və indiki sadə zaman nə ilə sual verirdim? Do və ya does-la sual verirdim. So, does my mom. Mənim anam da dadlı yeməklər bişirir. Təsdiq cümləsinə, bu cümlədə təsdiq cümləyə təsdiq münasibət bildirdim mən. İnkar cümləyə isə inkar münasibət bildirirəm və inkar cümlələrdə neither do I və yaxud da I do not either. Bir dəqiqə. Either. Yəni, neither, not either deməkdir. Baxın, burada ehtiyatlı olun. Not either. Tərsini oxusam yenə neither do I olur. Burada neither do I. I do not either. Yəni, bunlar hər ikisi inkarda olur. Either cümlə sonunda gəlir. Neither cümlənin əvvəlində gəlir. Variantlarda görsəz. Mütləqdir ki, either'dan əvvəl not olur. Əgər inkar münasibət bildirəmsə, məsələn, inkara da bir dənə münasibət bildirək. Deyək ki, I never drink tea. Heç vaxt çay içmirəm. İnkar münasibət deyirsə, mən də heç vaxt içmirəm. O zaman nə olacaq? Neither do I. Ya da I do not either. Mən də içmirəm. Yaxud da deyək ki, nə olsun? I cannot speak Russian. Rusca danışa bilmirəm. Deyirsən, mən də danışa bilmirəm. O zaman baxacam, burada hansı köməkçi və ya modal feilim var. Can modal feilim varsa, mən də neither, so do I hissəsindəki do-nun yerinə can modal feilini qoyacam. Deyirəm, məsələn, mənim dostum da danışa bilmir. İnkar cümləyə, inkar münasibəti neither-dan verəcəm. Neither can my friend. Və yazıda saxlayırıq ki, neither olan cümlədə iki inkarlıq olmaz. Neither can't my friend ola bilməz. Çünki neither özü inkardır. Not either deməkdir. Burada diqqətli olun. Məncə uşaqlar bu sizə kömək edəcək. Keçək məhsul növə. Məhsul növün testlərində var. In the passive voice. Məhsul növdədir deyir. In the passive voice. Buna ehtiyatlı olun. Into the passive voice. Testin quruluşunda fərqli suallar düşür. Və yaxud da deyir ki, can be changed into passive. Into içərisində deməkdir. Can be changed. Çevrilə bilənlər, məhsul növə çevrilə bilənlər. İndi onları da izah edəcəm. Nədir çevrilə bilən, nədir çevrilə bilməyən? Can't be changed ya da və yaxud da cannot be changed into passive. Məhsul növə çevrilə bilməyənlər. İlk qaydamızı yadımıza salmalıyıq ki, bizə kitablarda öyrədirdilər ki, tamamlığı olan cümlələr məhsul növə çevrilir. Amma bütün tamamlığı olan cümlələr məhsul növə çevrilə bilməz. Yəni, sizdən soruşur, can be changed. Yəni, bizim əvvəlki testimiz imtahanımızda düşübsə ki, can be changed. Ola bilsin ki, bu sabahki imtahanımızda düşsün, cannot be changed ya da can't be changed. Bunlarda ehtiyatlı olun. Change dəyişmək deməkdir. Məhsul növ ingiliscəsində adlanır passive voice. Məhsul növ. Məhsul növ bilir ki, iş görən Azərbaycanla eynidir. İş görən məlum deyil. Məlum deyilsə, nə edəcəm? Məhsul növdədir. Yəni, məsələn, deyək ki, I drive my car. Mən öz maşınımı sürürəm. İş görən burada mənəm. Amma mən bunu məhsul növə çevirmək üçün 5 addım eləməliyəm. İlk növbədə cümlənin tamamlığı tapıram. Amma hansı tamamlığı tapıram? Birinci feilimə baxıram. Feilim təsirli feildirsə, təsirli feil təsirli kalın sualına cavab verir. Məsələn, kimi, nəyi, haranı sualına cavab verməlidir təsirli feillər. Məsələn, drive deyirəm, sürürəm, nəyi? Ağlıma ilk gələn sual gəlir, nəyi? Təsirli kaldı. I drive my car. Maşınımı sürürəm. İlk növbədə cümlənin təsirli olub olmadığına baxıram.
Sonra cümlənin tamamlığını tapıram. Okeymi? Tamamlıq keçirdim cümlənin əvvəlinə. Sorry, bağışlayın. My car. Atdıq burada. Niye böyle oldu? Əlimizlə yazaq yaxşı. Tamamlıq tapdıq. Sonra baxırıq cümlənin zamanına. Hansı zamandadır? İndiki sadə zamandadır. İndiki sadə zamanda to be ilə uyğunlaşdıracağam. To be indiki sadə zamanda nəymiş? Am, is, are. My card'dırsa is olacaq və to be'mi tapandan sonra V3'ümü tapacağam. Məs'ul növün düsturu biraz köndələn oldu, amma deməmiz lazımdır. Məs'ul növün düsturu B plus V3 ilə düzəlir. B plus V3. Mən indi to be'mi tapmışam, V3'ümü də tapacağam. Drive feilinin V3'ünü tapacağam. My car is driving. Maşınım sürülür. Artıq yəni məhsula çevirdim. İşin kim tərəfindən görüldüyü bilinməz. Amma testlərdə məsələn by ilə olur, by me. Mənim tərəfimdən. Yəni bu biraz mənasızdır, amma məhsul növü düsturu budur. İlk baxıram cümlə təsirli feildirmi? Təsirli feildirsə, yəni kimi, nəyi, haranın sualına cavab verirsə, o zaman məhsul növə çevrilə bilər. Can be change'lərdə nə var? Təsirli hal var. Təsirli hal, təsirli feil. Təsirli hal nəymiş? Kimi, nəyi, haranı sualına cavab verəcək. Bir də var, məhsul növə çevrilə bilməyənlər. Cannot be changed. Yəni məsələn deyirəm ki, I go home. Mən evə gedirəm. Haraya? Okay, go. Yönü çalan sualdır. Haraya? Mənə təsirli feil lazımdır ki, can be olsun. Necə dəyişim bunu? Evə gedilir deyə bilmirəm. Okay mi? Məsələn deyək ki, it is raining. Yağış yağır. Olsun. Nəyi demirəm ki? Və yaxud da deyək ki, there are many people in the street. Küçədə çoxlu adamlar var. Nəyi var bu cümlədə? Nəyi deyə bilmirəm. Çoxlu adamlar var. Nə var deyirəm. Kimlər var mənasında. Ona əsasdan da it is və there is, there are, there was tipli cümlələr məhsul növdə deyil. Ola bilsin ki, testdə sizə sual düşə bilər. There is, there are olmasın, olsun, are, there olsun. Yəni bunun sual forması olur. Küçədə çoxlu adamlar mı var deyir. Bu da bizim məhsul növümüzdür. Yəni məhsul növdə deyil bu cümlə. Cannot be changed. Demək ki, təsirli çalan sualına cavab verməyənlər cannot be changed. Yəni məhsul növə çevrilə bilmir. Into passive ola bilmir. Okay, məhsul növə çevrilə bilməz. Bir də var suallar. Deyir ki, choose the correct sentence in the passive voice. Məhsul növdə olan cümləni istəyir. Baxın, bu yenə deyirəm, passive voice, passive case ilə qarışdırmayın. Passive case, yərik halda passive voice məhsul növdə. Artıq mən burada B plus V3'ü axtarmam lazımdır. B plus V3 axtaracağım burada. Məsələn, həmin bu cümlədə, baxın burada, my car is driving dediyim zaman, cümlədə to be plus V3 var mı? Var. Demək ki, artıq cümləm in the passive voice-dir. Məhsul növdədir artıq, çevrilib. Və yaxud verilən cümləni məhsul növə çevirirəmsə, sual cümləsi olsun. Deyək ki, bağışlayın, şirkdə. Who cleans the room, ya da the rooms. Yenə burada sual sözündən sonra, yəni who'dan və ya what'dan sonra gördük ki, xəbər gəlib. Demək ki, who burada mübtədadır, kim deməkdir. Sual cümləsinin məhsul növə çevrilmə qaydası belə olacaq. W və ya H sual sözü plus B plus tamamlıq plus V3. Məhsul növdəki, yəni sual cümləsi məhsul növə çevirmək istəyirəmsə, bu düsturu əməl edəcəm. Əgər testdə who ilə varsa, demək ki, cavabda by whom çevriləndə by whom ya da who by formasında olacaq. Otaq kim tərəfindən təmizləndi demək istəyirsən, sual sözü, sonra burada zaten who mübtədadır, cleans xəbərdir, the rooms tamamlığı tapıram. Və indiki zamanda deyə to be-mi am, is, are ilə uyğunlaşdıracağam. The rooms cəmdədir deyə are olacaq. Sual sözü by whom, B-ni tapdım, tamamlığım oldu. The rooms. Bir də cleaned. Yəni məhsul növü düsturu, sual sözü, B tamamlıq verir. Bu qədər uşaqlar. Baxaq, burada bir izah eləmədiyimiz qayda qaldı mı? Söz önlər zamanlar. Okay, zamanlarımız qalıb. Zamanları qısa izah edeyim zamanlar. Zaman formaları. Sonra mən istəyərdim sizə testlər üzərində izah eləmək.
amma sizi yormaq istəmirəm. Baxaq, mən bilmirəm, axıra qədər qulaq asa biləcəksiniz inşallah. Zaman testləri soruşacaq sizdən tense forms, zaman formaları. Choose the correct tense forms. Düzgün zaman formasını seç deyir. Bu zaman siz zamana baxırsınız. Yəni zaman formalarını bilməmiz lazımdır ki, zaman uzlaşması indiki zamanla indiki zaman uyğunlaşır, indiki zamanla gələcək zaman uyğunlaşır, uzlaşır mənasında. Keçmiş zamanla da keçmiş zaman uzlaşır. Başa düşürəm. Yəni bizim imtahana düşmüşdü gələcəklə indiki zaman uzlaşması. Yəni birinci cümlədə will vardı, o birisi zamanda nə olacaq? O birisi cümlədə indiki zaman olacaq. Zaman uzlaşması bu demək. Heç nə bilmirəmsə, siz bunları tətbiq eləməlisiniz. Qaldı ki, zaman uzlaşmasında heç nə tutaq ki, sıfıram. Okeymi? Nəyi bilməliyəm? Ən çox imtahanlara düşür. Since var. Since bəri deməkdir. Since-dən sonra ed varsa, əvvəlində nə olacaq? Have və ya has olacaq. Have has olacaq. Bax, məsələn deyək ki, bir dəqiqə. We haven't met since, bağışlayın, since you called. Since-dən sonra keçmiş sadə zaman var. Burada artıq zaman uzlaşması pozula bilər. Burada ehtiyatlı olun. Biz demişdik ki, indiki ilə indiki gələcək, keçmiş, bu sizi çaşdırmasın. Since varsa ortada, since-dən əvvəl have has olur. Bunlar yoxdursa had ola bilər. Amma since-dən sonra ya keçmiş sadə zamanın zaman zərfi, ya söz zamana aid keçmişə doğru, ya da keçmiş sadə zaman özü, ed var. Okay-mi? We haven't met, biz görüşməmişik, since you called. Sən zəng eləyəndən bəri görüşməmişik. Buradakı since mənası bəri deməkdir. Bir də var yet. Yet cümlə sonunda gəlir. Bu da hələ deməkdir. İnkarlıq bildirir. Yet olan cümlədə də haven't, hasn't axtarım. Əgər bunlar yoxdursa hadn't axtaracam. Nə olsun? Biz burada məsələn we haven't met yet. Biz hələ görüşməmişik. Bir vardı. Since you called. Sən gedəndən bəri görüşməmişik. Hələ görüşməmişik. We haven't met yet. Yetdə ehtiyatlı olacaqsınız. Və testdə at varsa, atdan sonra indiki zaman varsa, indiki daimi zaman. Məsələn, am is are plus feilin ing forması. Məsələn, I'm speaking at present. At present hal-hazırda deməkdir. İndiki daimi zaman. Atdan sonra keçmiş zaman varsa, olacaq keçmiş daimi zaman. Yəni was were axtaracam. Məsələn, I was sleeping at 3 yesterday. Dünən saat 3-də yatırdım. Atdan sonra gələcək zaman varsa, gələcək daimi zaman olacaq. I shall be sleeping at 3 tomorrow olacaq. By varsa, by'dan sonra bilən baxsın inşallah. Baxaq uşaqlar. By'dan sonra keçmiş zaman varsa, o zaman axtaracam have, has, had. Okay-mi? Məsələn, I had gone by 3 yesterday. Dünən 3-ə qədər mən getmişdim. Keçmiş, bitmiş zaman forması keçmişdə müəyyən vaxta qədər bitmiş hərəkətləri bildirir. By'dan sonra gələcək zaman varsa, gələcək bitmiş olacaq. Gələcək bitmiş zaman forması proqramdan çıxarılıb. Bu qədər uşaqlar, inşallah ki, sizə faydalı olar bu qayda təkrarı. Baxaq, qrupa da inşallah ki, testlər ataram. Əgər ki, o qrupda olmuş olsanız, testlər izahını da orada verirəm hər zamana uyğun. Sizə indi çox yormaq istəmirəm. Hələlik sağ olun. İnşallah ki, sizə imtahanda bol-bol, inşallah həm valideynlərinizin, həm sizin, həm müəllimlərimizin inşallah üzü gülər olsun, sevinsin sizin uğurunuza inşallah. Sizə hamınıza bol-bol uğurlar olsun. Həm öz şagirdlərimizə, həm bütün şagirdlərə inşallah. Sağ olun, Allah amanında olun.